habe ich auch so gemacht. Baxan yoxdur, bunun xeyri yoxdur. Bu nə oldu? Baxan yox, bir şey yoxdur. Belə şey oldu, ara. 2 saatdir həkim gəlir. Apresiyaya həkim gəlir, həkim gəlir. Belə şey oldu, ara. Qardaş, nə oldu buranın həkimləri? Saatdan çox da gözləyir ya burada. Qəbul şöbəsində heç kim yoxdur. Burada ancaq yıxılıb öləsən sonra baxarsan ki, bu niyə öldü burada? Ölməmişdən qabaq bir kişi öldürmək. O düz deyirsən də. Həkim baxıb ona. Həkim baxıb da daha buna niyə gəlir ki? Nə tərs sual verirlərsə. Sir, getdi bir saatdan sonra baxaq. Abi, nə öldüm, abi, mənə baxan yoxdur ki. Kimə verim mənə? Əbi, çıxsın desin ki, ver mənə, mən də verim, baxsınlar da, öldüm axı da bu. 50 manat ilə. Nə məlisi, müzisi, nəyisi, mənim başım çıxır ki. Nə qədər pul istəyir, istəyir mənə? Nə qədər pul istəyir? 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 Nə qədər pul Burnu yap. Hala tapmak da olmuyor değil mi? Ben evet, çekimi 2 saatte tapamıyorum.